Navimax, sevdikləriniz daim yanınızda. Hər bir nəqliyyat vasitəsi istehsal ilinə görə dövrü texniki baxışdan keçirilməlidir. Son vaxtlar sürücülər texniki baxış və onun məsuliyyət yaradan halları ilə bağlı redaksiyamıza çoxsaylı suallar ünvanlayaraq soruşurlar ki, avtomobili idarə etmədikdə texniki baxışdan keçirilməlidir və yaxud texniki baxışdan keçirilməyən avtomobili idarə edilmirsə cərimə yazıla bilər. Avtosfera sürücülərin bu suallarına aydınlıq gətirərək bildirir ki, İnzibati Xətalar Məcəlləsinin 339.1-1-ci maddəsi qeyd olunub ki, nəqliyyat vasitəsinin müəyyən edilmiş müddətdə texniki baxışdan keçirmədən idarə etməyə görə 50 manat məbləğində cərimə nəzərdə tutulur. Bu maddədə konkret olaraq göstərilib ki, texniki baxışdan keçirmədən idarə etməyə görə cərimə nəzərdə tutulub. Yəni, avtomobil idarə edilmirsə, texniki baxışdan keçirilməməyə görə cərimə tətbiq edilə bilməz. Bu cümlədən avtomobil idarə edilmirsə, onu texniki baxışdan keçirmək kimi məcburiyyət nəzərdə tutulmuyub. Bəzən aylarla, hətta illərlə avtomobilini həyətdə saxlayıb xarici ölkəyə səfər edənlər olur. Həmin şəxslər ölkəyə qayıtdıqdan sonra texniki baxışdan keçirmədikləri illərə görə nə məsuliyyət nəzərdə tutulub, nə də ki xüsusi bir rüsum. Nərmin Əkbər, Avtosferas. Heyran edici sürət və innovativ dizaynın birləşdiyi bir dünyaya xoş gəldiniz.